Şamaxı rayonunun Nağraxana kəndində Eldost Hüseynov və Ceyhun Orucovun adını daşıyan bulağın açılışı olub. Açılışda Şamaxı rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədov, rayonun hüquq-mühafizə orqanlarının rəhbərlərinin, idarə, təşkilat və müəssisələrinin kollektivləri, din xadimləri, qazilər, şəhid ailələri, müəllimlər, ziyalılar, eləcə də rayon sakinləri iştirak ediblər. Tədbirdə çıxış edən natiqlər Eldost Hüseynov və Ceyhun Orucovun həyat yolundan, onun qəhrəmanlıqlarından danışıb, onun haqqında olan xatirələrini bölüşüblər. Tədbirə Nağraxana kənd orta məktəbinin şagirdlərinin hazırladığı şeir parçaları ilə yekun vurulmuşdu.